yavaş, ha yavaş. Olar bir dakika. Nəsə problem var işte bildiğime göre. Yok, problem değil. Satışla bağlı. Ne deyir? Bu verir. Ne kadar? Məbləğ demir. Yer yığışın, fazlaşın. Bak, bezdirir mi? Hem ol, yanı var, 130'a var, 250'ye var, 300 manda var. Her kıymete var. 90. 90. 10 kiloluk. 10 kiloluk 80 manat. Çapışlar ne içiyordu? Çapışlar 40'a, 50 manata. 30 manata. 30 manata. Vallahi indi sabah kurbanlık bayramı başlayır. İndi ilə bir ikisini satmışıq. Yavaş yavaş satırıq. Neçə verirsiniz? Bax, qiymətləri deyə bilərsiniz bizə. Qiymətləri belə ki 8-dən 850-dən kəstiririk. 2000 güzəş deyirik. Məsələn deyir pulum azdır 100 manatdır, 130 manatlıq pulum var. Biz də deyirik nəzərə alırıq. Məsələn 10 kiloqramlığı neçə verirsiniz? 10 kiloqramlığı 80 manata, 90 manata, 70 manata belə. Alıcının nəzərinə elə alıcı deyir biz də onun büdcəsinə uyğun heyvan veririk. Elə burada da kəsirsiniz də? Burada kəsiyə biraz da da vermirlər. İndi görək deyirlər burada olmaz. Kəsmən hələ kəsdi olmaz deyir. Qəssablar biraz narazılıq edir. Hələ ki, indi sabah görəkdə sabah alalım bana. Əmə başa Allah qızını getirir çəkəsən. 20 manatdan 150 manata, 160 manata, 25 kiloluq, 23 kiloluq, 150 manat. Suyu gör, ət üçün kilosu 7 manat, 8 manat. Yani belə. Alıcılıq nə tərdir? Cəmaat gəlir mi yani, alır mı? Zəifdir, hələ ki zəif. Ola bilər ki sabah güclənər alıcılıq, amma hələ ki böyünkü zəifçilik. Haradan gətmişsiniz qoyunları? Ağcabədidən. Yerim alıcılıq.